Tovuzda vətəndaşa məxsus ev tamamilə yanaraq külə dönüb. Hadisə rayonun Alakol kəndində qeydə alınıb. Kənd sakini Şəmşəd Məmmədova məxsus 500 kvadrat metr ərazisi olan evin yanar konstruksiyaları külə dönüb. Hadisə nəticəsində ev sahibi Şəmşəd Məmmədov və onun həyat yoldaşı Aybəniz Məmmədova evdən uşaqları çıxaran zaman müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. İlkin versiyaya görə hadisəyə səbəb elektrik sayğacında yaranan qısa qapanma olub. Faktla bağlı araşdırma aparılır. Ancaq özünü düzünə qoyurdu. Özü çox təzə dəyişiblər. Nə girişi var, nə çıxışı. Birbaşa, buna bax, birbaşa rubülniksizdir, avtomatsızdır. Sırahan da bildiriş veriblər, gəlir ki, bir-birə, bildiriş veriblər ki, sayğacını bir-birə yardır. Daha deymir ki, bax, bunu sizin şeyiniz işləmir, bax, bu. Buna nə şunu girmir, bax, avtomat işləmir. Ona görə də qısa qapanma da onun. Rubülniksizdir.